Biz Mingəçevirdə xidmət edirdik. Oradan elə ki döyüş əmri verdilər. Səhər radələrində müharibə başladı. Bəs artilleriya biz həmin mövqeydə ateşler yağdırmağa başladı. Həmçinin onlar atırdı. O zaman biz pəxotanın yolunu açırdıq. Artilleriya min atanlarla yolunu açırdıq. İcaz imkan vermirdi ki onlara təhdid olsunlar. Düşmənin qabağını kəsirdik. Həmin anda da ki onlar bizim mövqeylərə də atış açırdılar. Hətta şəhidlərimiz, yaralılarımız da oldu. Bizim əskərlərimiz, döyüşlərimiz qorxmurdular, qorxmaz idilər. Mərd kimi mərd döyüşürdülər. Bizdə olan qəhrəmanlıqlarının 1%-in onlarda yox idi. Yəni qorxurdular. Çünki biz öz torpaqlarımızda döyüşürdük. Öz vətənimiz uğrunda döyüşürdük. Bizim mövqeyi vururdular. Mən də gecə döyüş növbəsi çıxmışdım. Biraz əlbə ki, döyüş növbəsi çıxmışdım ki, gecə saat 2 idi. Orada yatanları, növbə növbə çıxırdıq ki, yatanları nəsə olmasın da, gəlməsin də, kəşfiyyat, heç nə eləməsin də, bunun qarşısını almaq üçün atış oldu. Onlar bizim vurdular, mən səs eşitdim, minan səsi gələndə səs eləyir. Onda elbə ki, bir əsgər yoldaşım var idi, bir də mən. Biraz aralıdaydıq. Elbə ki, bu mina gələndə səsini eşitməyim, istədim özümü də bir yerə salım ki, dəyməsin. Əsgər yoldaşım qabağımdaydı, onu itələdim. O girəndə mən özümü salmaq istəyəndə başıma elim ki, vəs içəri girim, gec oldu. Qoluma nəsə dəydi, onda hələ hiss eləmirdim nəsə dəydiyini. Biraz belə səsdən qulağımda biraz uğultular oldu. O an bir özümə gələn kimi dedim ki, hərbət nəsə udar dəyib də, şeyin val nəsə dəyib, heç nə olmayıb. Bədəmi əlimlə götürdüm, bədəmi, ayaqlarımı, əlimi yoxladım ki, görüm yerindədir, nəsə olmayıb. Üzümü belə çöndərdim qol tərəfimə, gördüm ki, qolun dirsək hissəsi, oynaq hissəsi dağılıb, pis vəziyyətdədir. Əsgər yoldaşım da yanımdaydı. Sadəcə o məni görüb çox pis olmuşdu. Ona şükür Allah ki, heç nə olmadı. Mən həmin vaxtı başladım qışqırmağa ki, bəs vuruldum. Tez oradan sanitarımız var idi, bateriyamızın sanitarı. Və əsgər yoldaşlarım tez qaçdılar məni, oradan çıxartdılar. Qolumu bağladılar. Ora əlkə öz yanlarına apardılar, təhlükəsiz yerə. Qolumu bağladılar, bindlədilər, vücuqus bağladılar. O qospitalda yatanda gördüm ki, arxa cəbhədə, döyüş arxa cəbhədə gedir. Həkimlərimiz, sonra mülki əhali, həkimlərimiz çox böyük rəğbət bəsləyirdi. Biri var idi hərbi həkimlər, biri də var ki, mülküdən könüllü gələn həkimlər. Gecələr yatmırdılar. Ancaq istəyirdilər ki, biz nəsə istəyək, onlar da nəsə bir köməklik eləsinlər, yaralılara belə rəğbət bəsləyirlər. Çox böyük, yəni ki, belə bir ki, ancaq hərbiçilər yoxlar, bütün hamı döyüşü istəyib. Hamı istəyir ki, acil küçədə gələndə, kimsə biləndə ki, yaralıyam, çalışır ki, nəsə istəyir eləsin. Yəni, bunu xalqda görəndə çox sevinirəm. Hər güşəsi Azərbaycanın bizim üçün əzizdir. İstəyir güllü, Gülüstan olsun, istəyir yəni ki, səhralı olsun, yəni hər hamısı bizə doğmadı. Hər görüşəsində döyüşmək istəyərim. Mən Bakıdaydım, gəlib ki, televizorda cənab prezidentin torpaqlarımızın işğaldan azad olunma xəbərini alanda yəni, çox sevindim də, özü də axşam olmuşdu həmin xəbər. Sevincdən gəlib ki, yata bilmirdim belə. Bu bir yəni ki, qazı üçün çox böyük bir qürur hissidir. Çünki həm ilk növbədə sevindim ki, neçə ildir yəni, həsrətində olduğumuz torpaqlarımız geri qayıtdı. Şəhidlərimizin qanı yerdə qalmadı, qazilərimizin qanı yerdə qalmadı, əməyi yerdə qalmadı. Şəhid analarımızın, şəhid atalarımızın, bəzi uşaqlar oldu ki, atası şəhid oldu. Onların göz yaşları, əziyyəti yerdə qalmadı. Bu çox böyük bir hissdir. Həm də şəhərdə gördüm, çıxdım şəhərdə gördüm ki, bəs insanlar necə sevinir. Bu əlbəttə ki, şəhidlərimizin qanının yerdə qalmaması çox böyük bir hissdir. Bir millətin, bir ölkənin 30 ildir gözlədiyi bir sevinç hissidir bu. Mən bu millətin nümayəndəsi kimi çox buna sevindim, çox belə də hissləndim.